Bir daha sözüm ünvanlı şəkildə bu cinayeti törədən şəxslərədir ki, bizi geri qoyacaqsınız, biri geri addımalı xeyir. Bəli, bugün kimlərəsə xidmətə qaytarmaqla, nə bilim, ərzə yazdırmaqla əl ala bilərsiniz. Zamanı gələcək, üzr istəyirəm, hər kəsdən, xalqımdan öncə o şərəfsizlər cavab verəcək. Satdıqları, ayaqladıqları, qeyrətsizliklərinə görə, ayaq altına atdıqları, onların mənəviyyətinə ilişib, namusuna ilişib, bugün onları bağışladıqlarına görə işə qayıtmaq söhbətini mən pis qarşılamadım. Bəli, hər kəsin balası var o cümlədən də bizlərin. Mən anlayıram, bir atanın övlad qarşısında aziz qalmağı nə deməkdir. Amma bu o demək deyil ki, sən öz namusunu, yaxud döyüşçü qardaşını gözün görə-görə ki, onun mənəviyyətini alçaldıblar, sən ona göz yumub bağışlayasan kimlərisə. Biz qanunla, qaydayla hər bir şeyi tələb edirik. Bunlar haqq yolunu tapmalıdır. Hər şey düzəlməlidir.